Sizcə niyə Nikol Paşinyan Baqrat Qalstanyanı susdura bilmir? Yəni ciddi mənada susdura bilmir. Tutaq ki, o adam çox sakitcə ətrafına 200-300 adamı yığaraq gedib ali məktəblərə, hətta elmlər akademiyasına girir və onları etiraza səsləyir. Hər yerə baş çəkib xalq kütlələrini etiraza səsləyə bilər. Lakin maraqlıdır ki, həmin addımları atarkən ona heç kim və heç nə mane olmur. Əvvəl onu deyim ki, əgər biz Ermənistan siyasətinin mahiyyətinə baxsaq, görəcəyik ki, həmişə bütün dövrlərdə Ermənistanda üç siyasi güc aktiv şəkildə iştirak edib. Onun biri erməni diasporudur, ikincisi erməni kilsəsidir, üçüncüsü rəsmi hakimiyyətdir. Erməni diasporu bəzi hallarda tutaq ki, Ermənistan Rusiya ittifaqında maraqlı olublar, ona görə də bütün dünya erməniləri Rusiya, Ermənistan əlaqələrini dəstəkləyiblər. Kilsə bir qayda olaraq özünün həm diasporundan, həm də siyasi hakimiyyət arasında bir vasitəçi rol oynayıb həmişə. Eləcə də dünya ermənilərin maraqları ətrafında toplanma işinə məşğul olub. Təbii ki, hakimiyyət də hər bir ölkədə olduğu kimi öz xalqının maraqlarını müdafiə edib. İndiki halda diaspora, kilsə və hakimiyyət arasında bu üçlü arasında ciddi bir konflikt yaranıb. Konflikt mahiyyəti budur ki, diasporanın böyük bir hissəsi Amerika və Avropa diasporası Ermənistanın Avropa ilə daha sıx əlaqələr qurmasını istəyir. Erməni kilsəsi əvvəlki illərdə kimi Rusiyanınla Ermənistan arasında müttəfiqliyin saxlanmasında maraqlıdır. Hakimiyyət isə qərbə inteqrasiya götürübdür. Buradan da bir açıq şəkildə görsənir ki, Ermənistandakı bu ənənəvi üç siyasi qüvvə arasında parçalanma var. İkisinin mövqeyi birdir, biri isə fərqlidir. Yəni kilsə Qarabağ erməniləri və müxalifətlə, Rus yönümlü müxalifətlə birləşib hakimiyyətə qarşı, hakimiyyətin qərb yönümlü siyasətinə qarşı mübarizə aparır. Diaspora ilə hakimiyyət isə Paşinyanın qərb yönümlü siyasətini dəstəkləyir. Bu baxımdan biz qüvvələr nisbətinə baxmalıyıq ki, indiki halda hansı qüvvə qalib gələcək. Təbii ki, Rusiyanın indi bütün dünyada zəifləməkdə davam edən mövqeyi fonunda Ruspərəst qüvvələrin ciddi bir qələbə qazanmaq şansı yoxdur. İkincisi, Paşinyan hakimiyyətə gələndən sonra həqiqətən də Ermənistanın müstəqilliyi, eləcə də Ermənistanda neqativ hallara qarşı çox ciddi mübarizə aparıbdır. Orada demək olar ki, korrupsiyanın kökün kəsibdir. Özünü də heç kəs onu korrupsiyada ittiham edə bilmir. Diasporada Ermənistanın Amerika və Avropa ilə əlaqələrinin qurulmasında maraqlıdır. Belə bir vəziyyətdə hakimiyyətdən Paşinyanı devirmək istəyən qüvvələrin açığı deyim ki, dinc demokratik yolundan Paşinyanı aradan götürmək şansları yoxdur. Hakimiyyətdən uzaqlaşdırmaq şansları yoxdur. Məsələn, acizə bir impeachment məsələsini götürür. Əgər impeachment-ə hətta bunların məsələni gündəmə çıxartmağa belə səsləri kifayət eləmirsə, sabah bu müzakirə olunanda necə burada səs çoxluğu əldə edə biləcək? Demək, səs çoxluğu əldə edə bilmir. Hətta bundan əvvəl də impeachment məsələsi qoyulub, Paşinyan hakimiyyətdə qalıb. Hakimiyyətin müxalifətə bu cürə münasibət göstərməsinin yeganə səbəbi özündən kifayət qədər arxayın olması, eləcə də bu etirazçılara hər hansı bir təzyiq göstərməməklə hadisələri daha radikal müstəviyə keçirməsinə bəhanə verməmək məqsədi yox. Hətta bu gün mətbuatda var. Bundan əvvəl həbs edilmiş, saxlanmış bütün deməli iştirakçıların hamısı azadlığa buraxılıbdır. Yəni hakimiyyət başa düşür ki, birinci Rusiyanın məqsədi burada hakimiyyətin radikal addımlar üzərində Ermənistanda qeyri-qanuni demokratik, antidemokratik çevriliş eləməkdir. Ona görə də mümkün qədər mülayim rəftar eləyir bu mitinqin iştirakçılarına. Digər tərəfdən hökumət düzgün hesablayır ki, nə xalq, nə də parlament çoxluğu hakimiyyətin tərəfindədir və müxalifətin heç bir istəyi yerinə yetməyəcək. Üçüncü bir tərəfdən isə hakimiyyət özünü həm də dünyaya, Avropaya demokratik bir güc kimi göstərməklə o ənənəvi dəstəkdən məhrum olmaq istəmir. Çünki ölkədə qan töküləcəyi təqdirdə, hər hansı bir ara qarışacağı təqdirdə indi Avropa və Amerikadan alan dəstəyi Paşinyan ala bilməyəcək. Amma sizə bir şey deyim, tam məsuliyyətini deyirəm. Paşinyanın hakimiyyətdə qalması Azərbaycanın mövqeyindən və şəxsən İlham Əliyevin qərarlarından asılıdır. Azərbaycan indiki halda elə addım ata bilər ki, dərhal Ermənistandakı qüvvələr radikal addımlar atmağa belə əsas əldə edib hakimiyyəti devirə bilərlər. Elə addım ata bilər ki, Paşinyan indiki halda Azərbaycanın davranışları göstərir ki,
Azərbaycan Paşinyanın hakimiyyətə getməsində maraqlı deyil, Ermənistanda qeyri-demokratik hakimiyyət dəyişməsində maraqlı deyil, radikal qüvvələrin hakimiyyətə gəlməsində maraqlı deyil və s. Yəni, faktiki olaraq bu gün Paşinyanın hakimiyyətdə qalmasında əsas müttəfiqlərindən biri Azərbaycandır və Türkiyədir. Türkiyə və Azərbaycan elə bir mövqe sərgiləyir ki, bu mövqe fonunda oradakı radikal müxalifətin Paşinyana qarşı ciddi bir addım atmaq imkanı yoxdur. Əslində baxsan, bu gün biz bu suala da cavab verməliyik ki, bu qüvvələrin hansının hakimiyyətə gəlməsi və ya qalması Azərbaycan maraqlarına uyğundur. Paşinyan Ermənistan, Azərbaycan arasında, o cümlədən Türkiyə arasında əlaqələr yüksək səviyyədə qurulmasının tərəfdarıdır. Bununla bağlı konkret addımlar atır. Bununla bağlı öz hakimiyyəti itirmək təhdidi altında Azərbaycanın haqlı beynəlxalq hüquqa uyğun mövqelərinə, maraqlarına cavab verən addımlar atır. Müxalifət isə dədə-baba qaydasında yenidən Ermənistan-Azərbaycan arasında çox ciddi mübahisəli məsələnin qalmasında, Ermənistan-Azərbaycan arasında münaqişənin ola bulunmasında, Qarabağ probleminin yenidən gündəmə gətirməsində maraqlıdır. Təbii ki, bu şərtlər daxilində Azərbaycan çox düzgün və ədalətli olaraq Paşinyanın yanındadır. Azərbaycan Ermənistanda qeyri-qanuni hakimiyyət dəyişdirmələrini qətiyyən Azərbaycan maraqlarına uyğun olmadığını tamamilə anlayır. Bu baxımdan mən düşünürəm ki, bu hərəkat Paşinyanın hakimiyyətdən getməsi ilə nəticələnir. Əgər Rusiya aktiv şəkildə digər qüvvələr işə salmasa, hakimiyyət daxilindəki özünün agentura şəbəsini, eləcə də Paşinyanı fiziki cəhətdən hakimiyyətdən aradan götürmək siyasəti aparılmasa, bu hərəkatına elə də ciddi bir nəticə nail olmayacaq. Ermənistan təcrübəsi nə göstərir? Bu birinci dəfə deyil ki, Ermənistanda teatr meydanına 100 minlərlə insan yığışır. Bundan əvvəlki tarixə baxsaq da, bəzi hallarda bu yığışmalar hakimiyyət dəyişməsinə səbəb olur. Məsələn, Paşinyanın öz başçılığı altında bundan qabaqki demokratik küçə hərəkatı. Bəzi hallarda isə heç bir nəticə vermiyibdir. Sarkisyan vaxtında Kaçaryan orada dəfələrlə o meydan dolub boşalıb. İndi Paşinyan hansı taktikanı izləyir? Mümkün qədər bu demokratik, bu proseslərin demokratik müstəvidə qalmasına və daha uzun müddət sürməsində maraqlı nəyə görə? Adətən mitingə gələndən qısa müddətdə nəticə gözləyirlər. Əgər qısa müddətdə nəticə olmayacaqsa, o mübarizə yorğunluğu deyilən bir yorğunluq halına gələcək və yavaş-yavaş oradakı qüvvələr azalacaq. Hələ Paşinyan özü öz tərəfdarlarını küçələrə çağırmıyor. Məsələn, digər bir meydandadır. Paşinyan onu müdafiə edən qüvvələri meydana çağıracaq təqdirdə açıq şəkildə görünəcək ki, hansı qüvvə daha böyükdür. Paşinyan isə bunu niyə atmır? Bu iki qüvvə arasında müəyyən toqquşma ehtimalı nəzərə alır. Ona görə də çox təmkinlə konstitusiya və qanunların çərçivəsində prosesin inkişaf etməsini izləyir və nəzarət edir. Mən düşünmürəm ki, Ermənistandakı hadisələr Ermənistan hakimiyyətinin nəzarətindən kənardadır. Bunu Simonyan da etiraf elədi ki, bütün hadisələr biz nəzarət altında saxlayırıq. Proseslər ola bilsin o meydana gələn, hətta bəziləri də Paşinyanın tərəfdarlardır, sadəcə olaraq o lazım olan məqamda, o hərəkatın daxilində müəyyən pozuluq işləri aparacaqlar və s. və s. Ona görə mən belə düşünürəm ki, necə ki Amerika, Avropa Paşinyanın arxasındadır, Türkiyə, Azərbaycan Paşinyanın arxasındadır, Paşinyanı elə bu yollarına hakimiyyətdən uzaqlaşdırmaq mümkün olmayacaq.